götürmüşəm hər şeyimi. Əsasdakı zərətqalar da var. Planşetimdə götürdüyüm filmləri yükləmişəm yol boyu baxmaq üçün. Bu səfər kitab götürmədim özümdən. Biləkəm. Bu da mənim outfitim. Təbii ki, isti olsun deyə dublonka da götürdüm özümdən. Amma indi biraz üşüyürəm deyə jaketkamı giymişəm. Belə. Gəldim mağazinə. Yəni bayaq başımıza çox dəhşət bir hadisə gəlib. Bir dənə maşın sıxışdırmışdı. Səhər tezdən bir dənə başdan xarabə rast gəlmişdik. Heç nə, dava çıxardırdı. Biz də 102-yə yığıb şikayət elədik. Söhbəti uzun uzadı danışmaq istəmirəm. Heç kəsin keyfini pozmaq istəmirəm. Çünki çox yaxşıyam. Düzdür, çox həyəcan keçirdim. Amma ki, yaxşı hiss edirəm özümü. Dərman içdim, valeriyan sakitləşdirici. Belə. Özümə səhər yeməyi aldım. İstidir, çox bəyəndim. Bu börekdir, toyuqlu. Deyil, dadlıdır. İstəyərdim ki, pendilli də olsun, amma pendilli isti yox idi deyə məcbur. Bu boyda marketdən gəlmə mama gününü axtar. Təbii ki, bunlar bacılığına nə gəzirlər. Olmazlar. Heç nə. Niyə bağlayırlar? Hə? Biraz da baxdım. Qarşıda radar var. Yol niyə bağlayırlar? Kimsə gedəcəklər. Adıq. Nə qəşəngdir. O qədər gözəl hava var ki, inana bilməzsiniz də, çox qəşəng. O qədər ehtiyacım var idi ki, dincəlməkdən ötəri. Nəysə, mən də bilirsiniz ki, həmişə Adeliya Respublika olduğu üçün mən özümə bazarlıq edirəm. Üzüm gördüm ki, buraları çox şey olur. Dedim ki, qoy şey alım. Üzüm şey olur, şey alım. Şılışıt eləyir. Götürdüm, skrabı götürdüm özümə. Baxım yenə nəsə maraqlı bir şey tapsam alacağım. Bizi evə, bizim evimiz. Bura bizim qonaq otağımızdır. Ayda əsl yəni bizlikdə nə qədər. Televizorumuz da var, kuxnamız. Qalxırıq yuxarı. Посмотрим. Кто первый как комнату займет. Bura bağlıdır. Niyə? Video çəkirəm. Mahnı oxuyursan. Bura harası tupikdir, bura nədir? Buradan düşmək də var ya. Qızlar, siz necə düşəcəksiniz? Ay Allah, mən burada yıxılmasam yaxşıdır. Arkadaşlar, düşməyə çalışıram. İnşallah ki, yıxılmaram. Yıxılsam sübutum var. Gəlirsən. Ayaqlarımı çəkirəm. Yavaş verəlim. Oha, bunlar neynirlər? Uşaqlar, siz neynirsiniz? Ay Allah, mən bu uşaqlara necə baş qoşub gedirəm də, yəni. Ay Allah, mən hündürlük. Mən neysə uşaqlar, mən o yola keçim, sizə video çəkəcəm. Mən bunlara niyə baş qoşdum? Mən sizə niyə baş qoşdum? Ay Allah. Uşaqlarla axşam çıxdıq gəzməyə. Bu xotidir. Bu Zəhradır, Leyladır, Gülərdir. Heç də. Salam. Zəhra Thomas, Sərgə deyil. Giymişik. Qəşəngcələ yeməyimizi də yedik, çimdik də, əynimizi də giyindi. İndi çıxmışıq Qəbələnin küçələrinə gəzməyə. Çox əla. Hava o qədər gözəldir ki, yəni inana bilməzsiniz də. Nəysə, biz bilmirik. Burada başlayacağıq market axtarmağa. Gedək, görək, nə pişirirlər. Bəh, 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 bəh. Neyinirsiniz? Kebapçı şeydən. O ağızdan. Hopta falan abi.
Da hazırlıqlarımız gedir. Badımcan qəşəng. Sənin bu badımcanların içində nə var? Nə? Quyruq. Quyruqla siz nə qəşəng olur. Belə yumuşalır badımcan. Çox dadlı olur. Hələ süfrəmiz tam hazır deyil. Sulu zay eləmə. Sulu zay eləmə. Bu sizi qurbanı. Bizim bağımız, tutduğumuz çox qəşəngdir. Salam! Çox qəşəngdir. Bir də baseynimizi göstərək sizə. Çox istidir. Ay, ayağım suya girdi. Para baxın, parilka. Ben yuxarıdan göstərim sizə. Görün necə də gözəl, şəkərdir. Salam, sabahınız xeyir. Salam demə. Salam elə. Salam elə. Tanırsan? Biz gəlmişik. Bu nə univermaqdır? Neyse, bu univermaqdır. Biz univermaqa gəlmişik. Bu arada Qəbələdə çox məşhur. Bu mənim uşağım deyil ha. Nə tapırıq orada? Burada hər şey var da. Hər şey. Bu arada burada bir dəfə olmuşam. Gəlmişsən bura Mələk heç? Mələk. Bura gəlmişsən heç? Gəlmişsən? Gəl gedək. Bir də görün nə tapırıq. Burada biz olmuşuq bir dəfə. Deyil səfərli bir şey tapmışam, yox. Uyda, bəbələrə bax bir dənə. Gör nə boylanam. Malas müəllim də buradadır. Sən oyuncaq haddilində nə gəzirsən? Görün ki, nə maraqlı. Nə maraqlı. Çatdıq marxala. Luxa restoranına. Stativini də qoymuşam. Marxala. Stativin çıxolma axtarım, tapa bilmirəm. Özümlə gəldim. Çox qəşəng bir yerdəyik bu dəqiqə. Nə yaxşı ki, makyaj elədim. Sizə görüntünü göstərmək istəyirəm. Dostlar, biz Şəkidəyik. Gəlmişik restorana. Yemək yeməyə piti yiyəcəm. Piti yiyəcəm. Kebab, piti. Açığı çox yorğunam. Çünki gecə yatmışam, səhər tez oyanmışam. Enerjim tükənib. Overthink saatımdır bu dəqiqə. Yemək yesəm vəbşə dəhşət yuxu basacaq məni. İstəyirəm Bakıya qayıtmaq istəyirəm. Açıq darıxdım artıq Bakı üçün. Əziz izləyicilər, burada isə Qəbələ vloqumu sonlandırıram. Tətilim başa çatdı. Çox sağ olun məni izlədiyiniz üçün. Mən çox keyif aldım. Çox maraqlı gün keçirtdim. Yenidən gəlmə ümidi ilə. Öpürəm sizi. Sağ olun. Kanalıma da abunə olun.